Atam qardaşım, mən bu hakimiyyəti qınamıram. Bu xalqa bu da azdır. Deməli, bazar günü camaat millət futbola baxır, tarif şurəsi qiyməti qaldırır. Benzinin qiyməti qalxır, dizel qalxır, avtobus qalxır, nə bilim, metron qiyməti qalxır, xalq nə edir? Etiraz əvəzinə qatır yanacaq doldurma məntəqələrinə ki, ay aman qoymayın, qiymət qalxacaq 5-10 qəpik qabağa düşüm. Bu xalqa, bu millətə nə edir? Əliyevlər, Paşayevlər lap zor eləyir. Buradan səslənirəm, qəhbənin balası İlham Əliyev, cırıq mehriban, qandom bəylər, arvadı qızı qəhbə, gəlinləri qəhbəli Nağıyev, nə bilim, boyuna soxduğum vilayət, qızları qəhbə, nə bilim, o Kamran Əliyev, arvadları qızları qəhbə, Fuad Ələsgərov, mənim haqqısabımı verin, mənim problemimi həll edin, kimi qayrısız qayrın da. Bu xalq, bu millət örgəşibdir ki, onları minib çapsınlar. Məni minib çapa bilmərsiniz. Zor eləmişsiniz. İlhamla irəli, Cırıq Paşayevlərlə irəli.